Xocalı soyqırımının 29-cu il dönümü ilə əlaqədar Kiyevdə Ukrayna Azərbaycanlıları Radasının təşəbbüsü ilə faciədən bəhs edən Sonsuz Dəhliz sənədli filmi nümayiş etdirilib. Filmin təqdimatında Ukraynalı millət vəkilləri, ictimai xadimlər, hərbçilər iştirak edib. Litvalı Aleksandras Brokasın rejissoru olduğu Sonsuz Dəhliz sənədli filmində Ermənistan Silahlı Qüvvələrinin törətdikləri Xocalı soyqırımının şahidləri olan Litvalı jurnalist Richardas Lapaitis və Rusiyalı jurnalist Viktoriya İvlevanın faciədən 20 il sonra Azərbaycana gələrək qətliamdan xilas olmuş şəxslərlə görüşlərində lent aldıqları xatirələrdən bəhs edilir. Filmin Kiyevdəki nümayişinə rejissor Aleksandras Brokas da qatılıb. История Виктории Ивлевой и маленькой девочки, которую мама потеряла. Filmdə Viktoriya İvleva ilə şəhər atəşə tutulan zaman xilas olmaq üçün qaçarkən qızını itirən qadının görüşməsi çox unikal səhnə idi. Bizim çəkilişlərdən 2 həftə sonra o qadının xəstə qızı öldü. Həmin uşağı Xocalıda Rusiyalı jurnalist xilas etmişdi. Sanki o öz xilas edicisini gözləyirmiş. Onunla görüşdən sonra öldü. Çox təsirli səhnə idi. O hadisələrin şahidi olan, o dəhşətli anları yaşayan jurnalistlər üçün də yenidən həmin hadisələrə qayıtmaq çox çətin idi. Было самое, ну очень тяжело их уговорить согласиться ещё раз проходить через это. Qeyd edək ki, Sonsuz Dəhliz sənədli filmində Ermənistan tərəfindən faciənin təşkilində birbaşa iştirak etmiş şəxslərlə müsahibələr, Qarabağın Azərbaycan tarixi və mədəniyyəti üçün əhəmiyyətinə dair süjetlərə yer verilib. Filmdə Xocalı qırğınına dair indiyədək əldə edilmiş yeni faktlara, sənədlər və vaxtilə çəkilmiş video görüntülər, foto materiallara istinad edilir. Qətliyəm haqqında həqiqətlər təsirli şəkildə çatdırılır. Мы ходили по больницам, никогда не забуду обмороженных детей. Biz o vaxt xəstəxanalara gedirdik. Heç vaxt oradakı donmuş uşaqları, Xocalı sakini Məlahət Hüseynovanı unutmaram. O bütün ailəsini, 4 uşağını və ərini itirmişdi. Bir ananın 4 uşağını itirməsini təsəvvür belə etmək olmur. Bizim gözümüzün qarşısında belə səhnələr çox idi. Həmin vaxtlar həyat elə bir mənasını itirmişdi. Amma sonralar bizim faciəni görənlər, bölüşənlər olduğu üçün biz yaşamağa, mübarizə aparmağa davam etdik. 30 il keçdi. Çox şükür, filmin adı olan Sonsuz Dəhliz nəhayət bitdi. Biz qələbə qazandıq, torpaqlarımızı azad etdik. Düşünürəm ki, bir də sonsuz dəhliz olmayacaq. Biz Xocalı dərsini və Xocalı külünü həmişə qəlbimizə daşıyacağıq. Я думаю, что бесконечного коридора больше никогда не будет, потому что уроки Xocalı и пепел Xocalı будет вечно стучать в наших сердцах. Фильм тяжелый, довольно детально описывающий все, что там произошло. Çox ağır filmdir. Bütün o faciədəki hadisələr əks olunub. Bu soyqırım haqqıdır. Biz Kırım Tatarları, orada baş verənləri anlayırıq. Türk xalqı kimi biz də bu ağrını hiss edirik. Allah bir daha belə faciəni yaşatmasın. Allah, чтобы таких бед в будущем не повторилось. Qeyd edək ki, Sonsuz Dəhliz filmi Xocalıya ədalət təbliğat kampaniyası çərçivəsində İstanbul, Ankara, Roma, Vilnius, London, Paris, Dublin, Berlin kimi şəhərlərdə, o cümlədən 60-dan artıq kinofestivalda nümayiş etdirilib. İngilis dilində çəkilən film Azərbaycan, Rus, Türk, Fransız, İtalyan, Alman və Ərəb dillərinə tərcümə edilib.